Xəzər axşamında nostalji hisslər yaşayacağıq. İfasını sevə-sevə dinlədiyimiz Elxan Şirinov bizi ötən günlərə qaytaracaq. Bir neçə gün əvvəl ilk solo konsertini vermiş xanəndə Elgiz Əliyevi də öz sevincini paylaşmaq üçün gözləyirik. Yadıma düşər gözlərin gözləri. Canlı ifaları daha da rəngarəng etmək üçün xanəndə Ayşən Mehdiyeva da gəlir. Mən yarımı tanım edim. Canlı ifalar varsa, deməli Azad Şükürovun səsləndirdiyi şeirlərin də öz yeri var. Bəzmi eşq içrə Füzuli necə ah eləməyim? Xəzər axşamı bu axşam 18:15-də Xəzərdə.